Türkiye'de seçkilərlə bağlı en son rəqəmlər açıqlandı. Önde olan kimdir? Bu barədə bir qədər sonra məlumatlı olacaqsınız. Sabahınız xeyirli olsun, hörmətli tamaşaçılar. Günün ilk xəbər buraxılışıyla studiyada Aynur Kərimlidir. Önce anonslardan başlayırıq. Prezident İlham Əliyev Rəcəb Tayyip Erdoğanı təbrik etdi. Dövlət başçıları telefonla danışdı. Sərhədlərin delimitasiyası məsələlərini müzakirə etdik. Charles Michel Brüssel görüşünün bəzi detallarını açıqladı. Ukraynanın nə gücü, nə də silahı var. Zelenski Rusiya hücumla bağlı suallara cavab verdi. İndi isə daha ətraflı. Xəbər verdiyimiz kimi, ötən gün Brüsseldə liderlərin üç tərəfli görüşü baş tutub. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel görüşlə bağlı bəzi detalları açıqlayıb. Onun sözlərinə görə Ermənistan və Azərbaycan arasında sərhədlərin delimitasiyası da müzakirə olunan məsələlər arasında olub. Üç tərəfli görüşdə Azərbaycan və Ermənistan arasında münasibətlərin normallaşmasına dair müzakirələr aparılıb. Bunu Avropa İttifaqı Şurasının prezidenti Charles Michel üçtərəfli görüşün yekunlarına dair açıqlamasında deyib. İki ölkə liderləri regionda vəziyyəti normallaşdırmaq istəklərini bildiriblər. Biz Ermənistan və Azərbaycan arasında sərhədlərin delimitasiyası məsələlərini müzakirə etdik, deyə Charles Michel bildirib. Onun sözlərinə görə Avropa İttifaqının yalnız bir məqsədi var. Tərəflərə sülhə nail olmaqda kömək etmək. Bu məqsədlə biz iyul ayında Brüsseldə daha bir görüşün keçirilməsi barədə razılığa gəldik. Bundan əvvəl isə Kişinyovda Fransa prezidenti və Almanya kanslerinin iştirakı ilə daha bir görüşün keçirilməsi planlaşdırılır. Fikir mübadiləmiz səmimi və açıq olub. Biz birlikdə gündəlikdəki bütün məsələləri nəzərdən keçirdik. Azərbaycan və Ermənistan arasında hər tərəfli sülh sazişinin imzalanması istiqamətində qətiyyətli addımların atılması üçün sürəti saxlamaq lazımdır, deyə Avropa İttifaqı Şurasının prezidenti vurğulayıb. Charles Michel Naxçıvanla dəmir yolu əlaqəsindən də danışıb. Onun sözlərinə görə bu və əks istiqamətdə dəmir yolu əlaqəsinin bərpasına dair mövqelər olduqca yaxınlaşıb. Bağlantılar məsələsində tərəflər regionda nəqliyyat və iqtisadi əlaqələrin bərpası istiqamətində aparılan müzakirələrdə aydın irəliləyişə nail olublar. Bu mövzuda xüsusilə də Naxçıvana və əks istiqamətdə dəmir yolu əlaqəsinin bərpasına dair mövqelər olduqca yaxınlaşıb. Dəmir yolu əlaqələrinin bərpası ilə bağlı modallıqları və konkret qrafik üzrə zəruri inşaat işlərini özündə ihtiva edəcək ümumi razılaşmanın yekunlaşdırılmasına dair müvafiq heyətlərə təlimatlar verilib. Bu işdə tərəflər Ümumdünya Gömrük Təşkilatı ondan dəstək alınmasına dair razılığa gəliblər. Üç tərəfli görüşün yekunlarına dair mətbuata açıqlama verən Avropa İttifaqı Şurasının prezidenti pis hava şəraitində yolu azaraq Ermənistana keçən və bu ölkədə əsir saxlanılan hərbçilərimizdən də danışıb. Onun sözlərinə görə həmin əskərlərin azad olunmalarına dair qarşılıqlı anlaşma davam etdirilməlidir. Humanitar məsələlərə gəldikdə, qarşıdakı həftələr ərzində saxlanılan daha çox şəxs azad ediləcək. Öz tərəfimdən onu vurğuladım ki, sadəcə yolunu azan və qarşı tərəfə keçən əskərlərin sürətli prosedur vasitəsi ilə azad olunmalarına dair qarşılıqlı anlaşmanın təmin olunması davam etdirilməlidir. Biz həmçinin itkin düşmüş şəxslərin taliyi ilə bağlı və minaların təmizlənməsi işinin sürətləndirilməsinin vacibliyinə dair müzakirələr apardıq. Brüsseldə sülh danışıqlarının getdiyi bir vaxtda ermənilər yenidən təxribat əl atıblar. Müdafiə Nazirliyi bununla bağlı məlumat yayıb. Kəlbəcər istiqamətində mövqələrimiz minatanlardan atəşə tutulub. Bu barədə Müdafiə Nazirinə məlumat verilib. Bildirilib ki, mayın 14-ü saat 20:30-da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yenikənd yaşayış məntiqəsi istiqamətində yerləşən mövqələrindən, ordumuzun Kəlbəcər rayonunun Dəmirçidam yaşayış məntiqəsi istiqamətində yerləşən mövqələrini 60 mm-lik minatanlardan atəşə tutub. Türkiyədə keçirilən prezident seçkilərində səs vermə bültenlərinin 98,6% sayılıb. Hazır ki, prezident Rəcəb Tayyip Erdoğan 49,34% səslə öndədir. İkinci yerdə 45% səslə Millət İttifaqının namizədi, müxalif Cumhuriyyət Xalq Partiyasının sədri Kemal Kılıçdaroğlu. Üçüncü yerdə isə 5,24% səslə Sinan Oğan qərarlaşıb. Ümumilikdə seçici fəallığı 88% təşkil edir. Davam edirik. Seçkilərin nəticələri bilindikdən sonra Prezident İlham Əliyev Türkiyəli həmkarına zəng edib. Dövlət başçısı Rəcəb Tayyip Erdoğanı səs çoxluğu qazanması münasibəti ilə təbrik edib.
Azərbaycan Prezidenti İlham Əliyev mayın 15-də Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğana telefonla zəng edib. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb. Dövlətimizin başçısı Türkiyədə keçirilən prezident və parlament seçkilərində səs çoxluğu qazanması münasibəti ilə Prezident Ərdoğanı və Cümhur İttifaqını təbrik edib. Prezident İlham Əliyev qeyd edib ki, Rəcəb Tayyib Ərdoğanın rəhbərliyi altında Türkiyə Respublikası böyük inkişaf yolu keçib və bunun təzahürü olaraq qardaş Türk xalqı öz liderinə bu seçkilərdə də etimad göstərib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan göstərilən diqqətə və təbrikə görə dövlətimizin başçısına minnətdarlığını bildirib. Telefon söhbəti zamanı dövlət başçıları iki ölkə arasında dostluq və qardaşlıq münasibətlərinin daimi və sarsılmaz olduğunu bir daha qeyd ediblər. Biz terrorçularla qol-qola girmədik. Bunu isə ötən gün axşam saatlarında seçicilərlə görüşündə Prezident Rəcəb Tayyib Ərdoğan deyib. Dövlət başçısı çıxışında həmçinin önəmli açıqlamalar da verib. İzləyək. Biz terroristlərlə qol-qola olmadık. Biz Diyarbakır'daki Kürt kardeşlerimizin ölümüne neden olan Selo ile beraber olmadık. Biz cezaevi kapılarını kırarak bebek katillerini dışarı salacağız diyenlerle beraber olmadık. Biz Kandil'den talimat alanlarla beraber olmadık. Değerli kardeşlerim, biz talimatı sadece Rabbimizden alırız, milletimizden alırız. Ve hep birlikte Türkiye olacağız dedik. Hamdolsun 81 vilayeti ve gönül köprüleri kurduğumuz tüm kardeşlerimizle büyük ve güçlü Türkiye olduk. Son vaxtlar Ukraynanın Rusiyaya əks hücum edəcəyi ilə bağlı məlumatlar yayılıb. Bəs bu nə dərəcədə realdır? Hər kəsi düşündürən bu suala Prezident Volodimir Zelenski cavab verib. Ukraynanın Rusiyaya hücum etmək üçün nə gücü, nə də silahı var. Bu barədə Prezident Volodimir Zelenski Berlində Almanya kansleri Olaf Scholz'la birgə mətbuat konfransı zamanı ölkəsinin hərbi ehtiyatlarından danışarkən bildirib. Ukraynanın Rusiya ərazisinə hücum etmək niyyətində olmadığını deyən Zelenski əlavə edib ki, ölkəsinin bunu etmək üçün heç bir silahı qalmayıb. Referendumlardan sonra Rusiya tərkibinə daxil olan Donetsk Xalq Respublikası və Lugansk Xalq Respublikasını gəlincə, Ukrayna prezidenti həmin torpaqların Rusiya ərazisi olmadığını və buna görə də Kiyevin hələ də orada əks hücum əməliyyatı hazırladığını açıqlayıb. Zelenskinin sözlərinə görə Ukrayna uğursuzluğa düçar olarsa, Moskva və Kiyev arasında sülh danışıqlarının tərəfdarları daha çox olacaq. Ölkə başçısı isə bunun qarşısını almağı ümid edir. 60, 100, 200 min və hətta 2 milyon manat. Bu rəqəmlər hansısa mülk və daşınmaz əmlakla bağlı deyil. Bunlar satışda olan avtomobil dövlət nömrə nişanlarının qiymətləridir. Xüsusən qoşa rəqəm olan nömrələr həmin müştərilərə bir evin qiymətinə təklif edilir. Bəs bu qanunla düzgündürmü? Bunu edənlər kimlərdir? Və kim istəsə avtomobilinin qeydiyyat nişanını sata bilərmi? Əməkdaşlarımız mövzunu araşdırıb. Belə deyək, o nömrə olan sevgim üçün mən sayıram ki, o qiymət normaldır. Hələ bir-iki dəfə də zəng eləyib o nömrəni 2 milyona istəyənlər də olub. Azərbaycanda fərqli maşın nömrəsi həvəskarı olan sürücülər var. Bu səbəbdən də avtomobilinin dövlət nömrə nişanı asan yadda qalan, eyni olan sürücülər ona baha qiymətə satmağa maraq göstərirlər. Fantastik qiymətə təklif olunan nömrələr var ki, o qiymətə hətta villa almaq mümkündür. Bəs görəsən bu qiymətə nömrə satanlar kimlərdir və ya bu nömrələri kimlər satın alır? Bəli, o nömrə mən qoymuşam sayta. Qiymətdə əslində biraz səhv var idi. 200 min qoymaq istəyirdim, sadəcə bir dənə sıfır artıq getdi, 200, 2 milyon oldu. Bəs qanunla necə tənzimlənir bu prosedur? Bu qiymətlərin belə süni şəkildə şişirdilməsi ilə məşğul olan bəlkə də müəyyən insanlar var, hansı ki,
Bunlar bu qiymətlərin artmasında maraqlıdırlar. Onlar müəyyən bu işlərdə qazanc əldə edirlər. Amma biraz öncə qeyd elədim ki, dövlət tərəfindən müəyyən olmuş qiymətlər var. Maksimum belə dövlət nömrə nişanları 2500 manatdır bunun rəsmi dövlət qiyməti. Amma biz belə açıq satışda bundan onlarla, yüzlərlə dəfə baha qiymətlərə rast gəlirik. İndi insanlar da təbii ki, hər kəs buna pul verib alarkən könüllü şəkildə buna gedir. Yəni bunun da belə qiymətlərinin də belə yüksək qalxması, yüksək olması mən yenə qeyd edirəm, yəqin ki, tələb təkliflə əlaqədədir. Yəni bəzi insanlar var ki, yəni onların yəqin ki, sayı çoxdur deyə onlar belə bir tələb ortaya gəlir ki, yəni qiymət bu dövlət nömrə nişanlarına tələbatın çox olduğuna görə, yəqin ki, dövlət tərəfindən qoyulan qiymətin də bazar qiymətindən dəfələrlə az olduğuna görə, yəni çünki şəkildə bu qiymətlərin artımına gedilir. Ekspert həmçinin dünya təcrübəsindən də danışdı. Xarici ölkələrin təcrübəsinə baxsaq, eyni qayda qanun bütün ölkələrdə keçərlidir. Yəni bizdə düzdür, biraz sonra bu qayda tətbiq edildi. Yəni dövlət nömrə nişanlarının ödənişli şəkildə seçim etmək imkanı. Amma digər ölkələrdə var, məsələn Amerikada, Avropanın digər ölkələrində, həmçinin qonşu ölkə Gürcüstanda. İstəsən sən ora adını yazdıra bilərsən. Dövlət rüsumları isə belədir. 001, 002, 003, 004, 005, 006, 007, 008 və 009 üçün müxtəlif seriya olarsa 2000 manat, eyni seriya olarsa 3000 manat. 100, 200, 300, 400, 500, 600, 700, 800, 900 müxtəlif seriya olarsa 1500 manat, eyni seriya olarsa 2000 manat. 111, 222, 333, 444, 555, 666, 777, 888, 999 müxtəlif seriya olarsa 1000 manat, eyni seriya olarsa 1500 manat təşkil edir. Xatırladaq ki, sadaladığımız rəqəm və ya hərflərin kombinasiyası istisna olmaqla avtonəqliyyat vasitələri üçün digər dövlət qeydiyyat nişanlarının verilməsinə, ha belə, cədvəl hissəsində göstərilmiş rəqəm və ya hərflərin kombinasiyası da daxil olmaqla dövlət qeydiyyat nişanının təkrar verilməsinə görə 30 manat rüsum tətbiq edilir. Beləcə bu saata ayrılan xəbər buraxılışımızın sonuna gəlib çatdıq. Siz söz növbənizdə gördüklərinizi və sizin narahat edən məsələləri bizim 24 saat fəaliyyət göstərən qaynar xəttimizə bildirə bilərsiniz. Xəbərlərin inkişafını isə Baku TV saytından eləcə də sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Növbəti xəbər saatında görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.